Salam hər kəsə salamlayıram. Bu gün mən sizə e, telefonunuzdakı Play Store-dan necə daxil olub Zoom proqramı yükləyə bilərsiniz və necə qeydiyyatdan keçə bilərsiniz, necə istifadə edə bilərsiniz, bunun haqqında hazırladığım videonu təqdim edəcəm. Bunun üçün biz telefondakı Play Store-a daxil oluruq və Zoom yazırıq. Zoom. Baxın, bu Zoom proqramı yükləyirik telefonumuza. Telefonuma Zoom proqramı yükləndi. Baxın, bucür işarə ilə vururam, daxil oluram Zoom proqramına. İndi lazım burada biz qeydiyyatdan keçək. Baxın, aşağıda yazıb registrasiya iVIT bu sistemə. Bizə lazımdır qeydiyyat etmək. Qeydiyyat düyməsinə vurduq və burada elektron adresimizi, telefonumuzdakı gmail adresimizi yazırıq, ad-familiyamızı yazırıq və qeydiyyatdan keçirəm və yaxud da ən asan yolla vaxtlı bu sistemu düyməsi ilə vururuq. Burada siz istəsəniz Google-la, telefonunuzdakı yenə də dediyim kimi Gmail adresləndən keçə bilərsiniz və yaxud da aktiv Facebookunuz varsa telefonda Facebook-la da qeydiyyatdan keçə bilərsiniz. Mən ə, keçirəm Google-la qeydiyyatdan. Baxın, mənim telefonumda hal-hazırda Gmail adres budur və mən bu adreslə daxil oluram. Zuma. Zoom. Zoom proqramına daxil oldum. Baxın, burada yazılıb yeni, novaya konfransiya. Yəni mən istəyirəmsə yeni konfrans yaratmaq özüm üçün. Vurdum düyməyə. Burada baxın, bizdə burada aşağıda kod qeyd olunub. 480 593 1356. Və Naçat e, konfransiya düyməsi var. Mən e, müəllimə istəyirsə bu kodu hansı tələbəyə verə bilsə, həmin tələbə vasitəsilə, həmin tələbə də e, pin kodu həmin kodu yazacaq və müəllimənin konfransiyasına daxil olacaq. Və konfransiya düyməsinə vururam. Açılacaq konfransiya. Düyməyə vururam və qoşuluram. Anlaydım. Razılaşdım. Və daxil oldum. Və və artıq da istəyirəm burdan çıxmaq. Burdan çıxmaq üçün "Wait is conference", "Zəvrəşit konfransı", "Zəvrəşit konfransı" düyməsinə vururam. Baxın, tələbə necə daxil ola bilər? Burada dediyim 485931356 kodu hansı tələbəyə versəm, müəllimə kodu özümcün yaddaş götürürəm və qaytıram. deməli götürdüyümüz kodu baxın burada var. Konferansanı planlaşdırılmaq, burada müəllimə tapşırıq da yaza bilər, şagirdlərə tapşırıq da verə bilər, tarixini də qeyd eləyə bilər ki, hansı tarixdən hansı tarixə görüş olacaq. Sonra hazırlama düyməsi vurulur və xoddakı burada var. Deməli var atbravid proglosheniya davate düyməsi var bunla vurub hansı kimilən bayıxdə hansı brauzer vasitəsi ilə istəsə dəvətnamə də göndərə bilər kimə istəsə